Hər birinizi xoş gördük abituriyentlər, kanalıma xoş gəlmisiniz. Bugün son günlərdə bütün abituriyentlərin maraq dairəsində olan qəbul imtahanına bir aya yaxın vaxt qalıb ikinci qruplar üçün və hamını maraqlandıran tək bir sual var. Ən çox qəbula hansı suallar düşür? Bunun üçün sizinlə bugün ətraflı bir təhlil aparacağıq. Və bu bir ay ərzində hansı mövzulara daha çox diqqət eləsəniz, daha çox sual yaza bilərsiniz. Bunu müəyyən eləyəcəyik sizinlə bərabər. Burada indi son 10 ildə, yəni 2015-2025-ci illərdə qəbul imtahanına hansı mövzulardan neçə sual düşdüyü əks olunub. İndi bunu sizinlə ətraflı şəkildə təhlil eləyəcəyik. Təhlilə keçməzdən əvvəl daha çox belə məlumatlar üçün kanalı izləməyə almağa və bu videonu bəyənməyi unutmayın. İndi isə keçək bu qrafikin izahına, bu cədvəlin izahına, yəni burada nə əks olunub. İlk olaraq mövzular. Buradakı mövzular bölmə olaraq təsvir olunub coğrafiya elminin inkişafından Türk dünyasına qədər. Bundan başqa olaraq Azərbaycan bütövlükdə təsvir olunub. Azərbaycan qeyd olunan hissədə Azərbaycana aid bütün mövzular nəzərdə tutulub, həm fiziki, həm də iqtisadi olaraq. Materiklər yazılan hissədə isə materiklərin fiziki coğrafiyası nəzərdə tutulur. Digər mövzularda isə litosfer, məsələn, yer səthinin təsvirində litosfer ilə bağlı bütün mövzuları özündə əks etdirir, həmçinin digər bölmələrdə. Aşağıda yazılmış xəritə, qrafik diaqram məsələ nə deməkdir? Həmin il ərzində qəbul imtahanına neçə xəritə sual düşdü, neçə qrafik və yaxud da ki, diaqram sual düşdü və neçə məsələ sualı düşdüyü əks olunub. Çünki əksər abituriyentlərdə belə bir sual yaranır ki, neçə məsələ düşür, neçə xəritə düşür. Yəni bu orta göstəricisini bugün müəyyən eləyəcəyik. Və yuxarıda da illər qeyd olunub 2015-dən 2025-ə qədər. Və burada 1 və 2-ci qəbul deməli imtahanı birinci cəhd və ikinci cəhd öz əksini tapıb. Sadəcə bir neçə fərqli məqam var ki, 2016-cı ildən etibarən artıq tələbə qəbulunda deməli 2 cəhdli imtahanlar olur. 2015-ci il ona görə tək imtahandan ibarətdir. 2016, 17, 18 və 19-cu illərdə birinci və ikinci cəhd imtahanları olub. 2020 və 2021-ci illərdə qəbul imtahanı yalnız bir dəfə keçirilib. Bu COVID-19 pandemiyası ilə əlaqədar olaraq yalnız bir cəhd imtahan var, amma 2022-dən ikinci cəhd imtahanlarda sonradan bərpa olunub və yekun olaraq 2025-ci ilin sualları burada əks olunub. İndi baxaq. Coğrafiya elminin inkişafı hamıya məlum olduğu kimi qəbul imtahanını düşməyən bir materialdır. Coğrafiya ilə tanışlıq, səyyahlar və s. Ona görə görürsünüz ki, heç bir ildə öz əksini tapmayıb. Bu bölmədə daha əvvəlki illərdə test üsulu ilə qəbul imtahanı ilk başlayan dövrlərdə daha çox düşürdü. Kartoqrafik təsvirlər. Kartoqrafik təsvirlərə nələr aiddir? Məsələn üçün miqyas, azimut, horizontal suallarıdır ki, bu kartoqrafik təsvirlərə aiddir. Həmçinin xəritə və plan mövzusu da buraya aiddir. Buraya gördüyümüz kimi 2018-in birinci cəhdinə qədər, hətta 2019-un birinci cəhdinə qədər yalnız bir sual düşürdü və əksər sual miqyas və yaxud da ki, horizontal sualı ilə bağlı olurdu. Son dövrlərdə bu tip sualların sayı daha çox artıb, yəni bu mövzulardan 2 sual düşə bilir və əksəriyyətdən biri məsələ olur. Kainat və Günəş sistemində, deməli burada planetlərdir, yerin öz oxu ətrafında, yerin Günəş ətrafında hərəkəti buraya daxildir və burada düşən sualların əksəriyyəti yerin deməli öz oxu ətrafında hərəkəti və yaxud da ki, yerin Günəş ətrafında hərəkətidir. Əvvəllər saat qurşaqlarından sual düşürdü, amma burada son dövrlərdə düşən suallar Günəşin düşmə bucağı ilə fəsillərin gecə-gündüzün növbələşməsi ilə bağlı suallar bu bölmədən daha çox öz əksini tapır. Növbəti litosfer və yer səthinin relyefi mövzusudur. Əvvəlki illərdə daha az sual düşürdü. 2021-ci ilə qədər biz nəzərə yetirsək görərik ki, litosfer bölməsindən bir sual qaranti idi. Son dövrlərdə bu sualların sayı artıb, amma 2025-ci ildə litosfer bölməsində cəmi bir sual bizim qarşımıza çıxır. Amma yenə də orta rəqəm kimi götürsək, 2 sual litosfer bölməsindən düşə bilər ki, bu litosferdən düşən sualların
biri hər zaman xəritə olur, digəri isə nəzəri bir sual olur. Yəni hesablama litteratur bölməsində onsuz da öz əksini tapmır. Çox cüzi demək geotermik pillənin hesablanmasıdır, amma bu mövzu ilə bağlı sual hələ ki qarşımıza çıxmır. Atmosfer və iqlim bölməsi qəbul imtahanına ən çox sual düşən mövzulardan biridir. Əvvəllər 2 və 3 sual, son dövrlərdə isə tək-tək hallarda 4 sual olur. Əgər 3 sual düşürsə, bu suallardan biri mütləq ki, iqlim olur. Qeyd edim ki, buraya Azərbaycan iqlimi daxil deyil. Azərbaycan iqlimi Azərbaycan hissəsində qeyd olunur. Atmosfer və iqlim mövzusunda deməli, bir sual hər zaman iqlimdir, iki isə atmosferdən olur. Bu atmosfer suallarının hər zaman biri demək olar ki, məsələ deyək ki, 3 sual düşürsə, biri məsələ, biri iqlim, biri də atmosferlə bağlı nəzəri sual olur. 2 sual düşürsə, biri iqlim, biri atmosferlə bağlı olur. Amma 3 sual düşən illərdən əksəriyyəti biri hər zaman məsələdir. Qeyd edim ki, aşağıda xəritə, diaqram və məsələ yazılan rəqəmlər ümumi sual sayına daxil deyil. Məsələn, atıram ki, burada 3 yazılıbsa, 3-dən biri məsələdirsə, yəni bu ümumi sual sayına daxil deyil. Məsələn, biz baxsaq, bunları toplasaq 25 sual eləyəcək. Çünki 2025, 2015-də 25 sual idi. 2019-dan etibarən 30 sual olub. Biz baxın buraları, daha doğrusu baxın bu sütunu toplasaq 30 sual eləyəcək. Buradakı rəqəmlər ümumi sual sayına daxil deyil. Daha sonra hidrosfer. Hidrosferdən də 2-3 sual arası düşür, amma bəzən olub ki, 1 sual, bəzən olub ki, hətta 4 sual düşüb. 4 və yaxud da ki, 3 sual düşən dövrlərdə biri hər zaman məsələ olur hidrosferlə. Hidrosferə burada quru suları həm də Dünya okeanı da aid olur. Məsələ düşən bölmələrin əsasını hidrosferdən okean duzluğunun tapılması və yaxud da ki, çayın meyillik məsələləri və yaxud da ki, çayın düşməsinin tapılması ilə bağlı məsələlər olur və bu demək hidrosferdən deyək ki, 3 sual düşübsə, biri məsələ, biri quru suları, biri isə Dünya okeanı ilə bağlı olub. Amma 4 sual düşəndə artıq ikisi hidrosfer, biri quru suları, biri məsələ ilə bağlı olur. Gəldik biosfer bölməsinə. Biosfer bölməsində biraz qarışıqlıqdır. Bəzən 1, bəzən 3, bəzən 4 belə sual bizim qarşımıza çıxa bilir. Amma son dövrlərdə 2025-ci ildə birinci və ikinci cəhdin hər ikisində bir biosfer sualı bizim qarşımıza çıxır. Biosferdən əsas düşən hissə ondan ibarətdir ki, təbii zonalar, torpaq tipləri. Yəni biosferin əsas canlı təbii zonalar və torpaq tipləridir və düşən mövzular bir sual düşürsə əgər biosferdən, əgər məsəl üçün bir şeyi öyrənim və imtahana gedim biosferdən bu nə olsun deyirsinizsə, təbii zonalar mövzusunu 100% ki qeyd eləyə bilərəm. Təbii zonalar və onlara uyğun torpaq tipləri. Növbəti regionlar və ölkələr. Regionlar və ölkələrdən əksəriyyəti görürük ki, 3 sual və yaxud da ki, 2 sual öz əksini tapır. Regionlar və ölkələrlə bağlı düşən əsas sual burada deməli ölkələrə aid xüsusiyyətlərin tapılması olur. Məsələn üçün Qərbi Avropa regionunda ölkələr verir, onlara xüsusiyyətlərin tapılması uyğunlaşdırma tipində suallar ola bilər və yaxud da ki, xəritə üzərində regionlar və ölkələrin üzərində rəqəmlər qeyd olunur və bunlara aid xüsusiyyətlərin tapılmasıdır. Burada xüsusiyyətlər ümumi verilir. Təbii artımı ilə, təsərrüfatı ilə, deməli əhalisi ilə bağlı ola bilər bu xüsusiyyətlər. Yəni ümumi məlumatdır. Spesifik bir xüsusiyyət yoxdur. Yəni idarə etmə formasında soruşa bilər. Ümumiyyətlə xəritə üzərində verilə bilər ölkələr və yaxud da ki adları verilə bilər və uyğunlaşdırılması tələb olunur. Dünya əhalisindən son dövrlərdə qeyd edə bilər ki, bir sual qarantidir qəbul imtahanında. Yəni elə il yoxdur ki, dünya əhalisindən sual düşməsin. Bəzən cüzi hallarda 2 sual qeydə alınıb, amma bu bir sual çox vaxt düşərkən məsələ tipində düşür. Demək, əhalinin artım faizinin tapılması və yaxud da ki, təbii artımın hesablanması ilə bağlı sual qaranti olaraq deyə bilərəm ki, dünya əhalisindən düşür. Amma burada başqa suallar da var. Məsələn üçün, əmək ehtiyatları ilə bağlı məsələ ola bilər. Ümumiyyətlə, əhalidən nəyi öyrənək gedək? Əhali məsələlərinə göz gəzdirin, bütün tiplərini öyrənin və dünya əhalisindən 2 sual düşən dövrlərdə necə sual olub? Əhalinin artımı, artım tipləri ilə bağlı ola bilər. Urbanizasiyanın növləri ilə bağlı uyğunlaşdırma sualı ola bilər. Demoqrafik böhran, demoqrafik partlayışın xüsusiyyətləri soruşula bilər. Amma dünya əhalisindən məsələ tiplərini öyrənməmiş qəbul imtahanına getməyin. Burada dünya təsərrüfatı var. Dünya təsərrüfatında həm sənaye, həm də təbii ehtiyatlar öz əksini tapıb, həm də kənd təsərrüfatı. 3 sual düşən illərdə burada deməli həm sənaye, həm kənd təsərrüfatı, həm də ki
Demək ki, təbii ehtiyatlardan sual düşür. Dünya təsərrüfatından bəzən məsələlər də düşür. Bu məsələlər hansı tipdə olur? Yanacaqların, deməli, təbii ehtiyatların yanacaq qabiliyyəti ilə bağlı suallar düşə bilər və yaxud da ki, daha çox daşınma ilə bağlı suallar düşür təbii ehtiyatlardan. Məsələn üçün, neftin daşınması, qazın daşınması kimi və yaxud da ki, kənd təsərrüfatından əsas bitkilər soruşulur, hansı deməli ərazilərdə, hansı ölkələrdə rast gəlinir. Yəni təsərrüfatda ümumiyyətlə göz gəzdirsəz, çox da çətin mövzu deyil. Təsərrüfatı öyrənin ki, minimum 2 sualınız qaranti olsun. İstehsalın təşkili formaları, elmi texniki tərəqqi, elmi texniki inqilab. Yəni əgər deyirsinizsə qəbul imtahanı üçün əsas vacib bir mövzu olsun, məncə bu mövzunu öyrənməsəniz də qəbul imtahanına gedə bilərsiniz. Çünki baxın ki, son məsələn üçün 2021-2024-cü ilə qədər demək olar ki, bu mövzudan sual düşməyib və düşsə də bir dəfə düşə bilər. Çox maraqlıdır ki, 2019-un ikinci cəhdində buradan 3 sual düşüb. Burada düşən əsas olan buradakı terminlərdə elmi istehsalın təşkili formaları, təmərküzləşmə, kooperativləşmə və ya da ki, kombinləşmənin mənaları, izahları soruşa bilər. Elmi texniki inqilabın üstünlükləri soruşula bilər. Baxın, bu formada bu suallar düşə bilər. Nəqliyyat da elə də qəbul imtahanında suallarında öz əksini tapan mövzu deyil. Çünki çox rahat mövzudur məncə. Sadəcə bir dəfə diqqət yetirməklə, suallarını işləməklə mənimsəmək mümkündür. Burada deməli əsas qeyd oluna biləcək yenə limanlara baxmağınızı tövsiyə eləyərəm. Dünyadakı dəniz limanlarına baxmağınızı tövsiyə eləyərəm. Nəqliyyatda deməli hər bir nəqliyyat növünü, məsəl üçün hava nəqliyyatı, avtomobil nəqliyyatı və yaxud da ki, dəniz nəqliyyatının əsas xüsusiyyətlərini yadda saxlasanız, bütün bu deməli sualları işləyə bilərsiniz. Və Türk dünyası. Türk dünyasını mütləq ki öyrənin, çünki əvvəlki bu 2020-24-ə qədər o aradakı sual düşməyib. Çünki bəzən qəbul imtahan proqramına əlavə olunurdu, bəzən çıxarılırdı, amma son dövrlərdə qaranti ki, Türk dünyasından bir sual düşür. Türk dünyaları xalqları, xəritədə yerləri, əsas xüsusiyyətlərini öyrənin. Nəqliyyat kimi bir dəfə diqqət yetirin. Türk dünyası qaranti düşən mövzulardan biridir. Gəldik əsas məsələyə, Azərbaycan. Mən nəyə görə Azərbaycanı digər bölmələrin tərkibində vermədim? Nəyə görə? Çünki fikir versəz ki, bölmələrin ümumi sayına baxanda Azərbaycan qəbul imtahanına ən çox sual düşən mövzudur. Burada Azərbaycanın həm siyasi, həm də fiziki coğrafiyası aiddir. Nəyə görə? Çünki minimum belə orta göstəricisi baxsa minimum 6, maksimum 10 sual düşüb. Yəni orta göstərici, yəni Azərbaycandan ümumiyyətlə həm fiziki, həm də iqtisadi coğrafiyası birlikdə 8 sual qarantidir. Yəni siz Azərbaycanın toplasaq heç 10 mövzu yoxdur, həm fiziki, həm iqtisadi birlikdə. Bütün mövzularını öyrənib testlərini işləsəniz və hamısını qavrasanız, deyək ki, 8 sualınız hazırdır. Bir də atmosferdən deyək ki, 3 dənə sual atmosferi yaxşı qavradınız iqlimlə birlikdə. Birlikdə 12 sual artıq hazırdır. Yəni əsas mənim tövsiyə eləyəcəyim son dövrlərdə çatdıra bilməyən, nəyi oxuyum, ən azından bir 10 sual yaza bilim deyirsinizsə, mən Azərbaycanın bütün mövzularını oxuyub, təkrarlayıb, testlərini işləyib elə qəbul imtahanına getməyinizi tövsiyə edirəm. Çünki biz Azərbaycanda imtahan veririk. Təbii ki, bizim qəbul imtahanı suallarımızın böyük bir hissəsini Azərbaycan əhatə etməlidir. Ona görə də Azərbaycanın həm iqtisadi, həm də fiziki mövzularına çox-çox diqqət yetirin. İndi gəldik materiklərə. Materiklərin fiziki coğrafiyasından söhbət gedir. Bəzən materiklər digər bölmələrin tərkibində, məsələn litosferin, məsələn atmosferin tərkibində soruşulur. Bəzən də materiklərə aid xüsusiyyətlər soruşulur. Materiklərin hissələrinə dair. Məsəl üçün Şimali Amerikanın şərqi, qərbi fərqləndiriləcək xüsusiyyətlər kimi. Materiklərdən sual düşəndə daha çox Eyler-Venn diaqramı və yaxud da ki fərqləndirmə, uyğunlaşdırma tipində düşür. Yəni siz əgər litosferi, atmosferi, hidrosferi bilirsinizsə, materikləri tək başına öyrənməyə ehtiyac yoxdur. Bütün bilikləri ümumiləşdirməyi bacarırsınızsa, materiklər suallarında asanlıqla yazacaqsınız. İndi isə gələk yaşıl hissədə olanlara. Xəritə, qrafik, diaqram, məsələ. Mən həmişə abituriyentlərdən bu sualı eşidirəm ki, müəllimə nə qədər xəritə düşür, müəllimə nə qədər məsələ düşür. Xəritə və məsələ öyrənməkdə çətinlik çəkən şagirdlər, həmçinin abituriyentlər bu sualları tez-tez ünvanlayırlar. Onu deyə bilərəm ki, məsələ hər ildə fərqli sayda düşür, amma fikir versək ki, məsələ sayına 6 məsələdən çox ümumi 30 sual
olsa 6 sualdan çox məsələ düşə bilməz. Orta rəqəm kimi 3, 4, 5 olur. Biz gəlin bunu 4 götürək və deyək ki, 4 məsələ düşür. Toplasaq heç coğrafiyada 10 tipdə məsələ yoxdur və bu məsələlərin əksəriyyəti çox sadə riyazi bilik tələb eləyir. Siz hər bölməni keçdikcə onların məsələlərinə diqqət yetirsəniz, məsələlərin əksəriyyəti tənasüblə həll olunan, sadə vurma, düstur yerinə qoy hesablama tipi olduğu üçün, yəni elə məsələ olur ki, sadəcə 2 rəqəm verilir və onları bir-birinə vurmaq tələb olunur və yaxud da ki, bir rəqəmi digərinə bölmək tələb olunur. Yəni məsələ deyib ondan qaçmayın. Yəni məsələ deyəndə uşaqların ağlına riyazi bilik, çətin bir tipdə suallar gəlir, amma cidden buradakı məsələlər tipləri çox sadə həll oluna biləcək tiplərdir və bir sual itirmiş olmayın. Sırf məsələləri mən öyrənmirəm deyib bundan qaçmayın. Hər bölməni öyrəndikcə onların məsələlərinə də diqqət yetirsəz. Çünki coğrafiyada işlənilən məsələ tipləri bir-birinə çox yaxındır. Dediyim kimi tənasüb çox vaxt bölmədən istifadə olunur. Sıxlığın tapanda, nə bilim, çay şəbəkəsinin sıxlığı, dəmir yollarının sıxlığı, əhalinin sıxlığı hamısında eynidir. Ümumi sayı əraziyə bölməklə tapılır. Yəni məsələləri, bölmələri keçdikcə diqqət yetirsəniz, ayrıca vaxt ayırmağınıza ehtiyac qalmayacaq. Gəldik xəritəyə. Nə qədər də coğrafiyada xəritələr çox önəmlidir, çox önəmlidir desək ki, biz belə statistikaya bir baxsaq 5 dənədən artıq, 5-4 dənə deyə bilərik ki, xəritə düşür və bu xəritələrin əksəriyyəti, məsələn 5 dənə xəritə düşürsə, 3-ü Azərbaycan, ikisi dünyadan olur və yaxud da ki 4 dənə xəritə düşürsə, ikisi mütləq Azərbaycana aid xəritə olur, ikisi də dünyadan və yaxud da ki materiklərdən biri xəritə olur. Yəni siz materikləri və Azərbaycanı yaxşı öyrənsəniz, xəritəyə əlavə vaxt ayırmanıza ehtiyac yoxdur. Yəni burada deyəcəyim odur ki, hər mövzunu öz daxilində mükəmməl öyrənsəniz, yəni litosferi öyrənərkən oranın xəritə hissəsini, hidrosferi öyrənərkən oranın xəritə bölməsini öyrənsəniz, son dövrlərdə xəritəyə və yaxud da ki məsələyə vaxt ayırmanıza ehtiyac qalmayacaq. Ümumi mövzunu təkrarlayanda xəritəni də onun daxilində, ümumiyyətlə mövzunu öyrənərkən xəritə üzərində öyrənməyə diqqət yetirin. Bu sizin üçün daha rahat olacaq. Qrafik diaqram, coğrafiyada qrafik diaqram çox da özünü əks etmir. Qrafiklər və diaqramlar daha çox iqlimdə öz əksini tapır, iqlim diaqramlarıdır. İqlim diaqramlarının da xüsusiyyətlərini bildikdən sonra, məsələn üçün, Aralıq dənizində yağıntılar qış aylarında yağır və yaxud da ki, subekvatorialda yağıntılar yay aylarında yağır. Məsələn, belə ipucu sözlərlə deməli öyrənsəz, iqlim diaqramlarını daha yaxşı dərk eləyə bilərsiniz. Yəni hər bir iqlimin öz xüsusiyyətini biləndə onun iqlim diaqramını tapmaq çox rahat olur. Və yaxud da ki, qrafiklər məsələn üçün çayın su sərfiyyatı ilə bağlı ola bilər və yaxud da ki, məsələn üçün atmosfer təzyiqinin hündürlüyə doğru artması, azalması qrafiki ola bilər ki, çox primitiv, sadədir. Yəni siz mövzunun mahiyyətini biləndən sonra o qrafik və diaqramları təhlil etmək sizin üçün çox asan olacaq. Burada demək olar ki, hər şeyi ümumiləşdirdik. Son olaraq onu demək istəyirəm ki, bütün abituriyentlərə bir aya yaxın vaxtımız qalıb. Mən bu videonu ayın 21-i çəkirəm, amma tam bir ay qalmış müddətə qədər mütləq ki paylaşacağam. Qəbul imtahanına qədər sizə çətin gələn mövzular, anlaya bilmədiyiniz, sizə anlaşılmayan mövzular, məsələ olar, xəritə olar, sizə maraqlı gələn nədirsə, bu videonun komment bölməsində yazın və mən əlimdən gəldiyincə oraya aid videolar və yaxud da ki, shorts videoları kanala yerləşdirin və siz də bundan yararlanın. İzlədiyiniz üçün təşəkkür edirəm. Ümid edirəm ki, hər bir kəsə faydalı olmuşdur.